Bakının Buzovna qəsəbəsində yerləşən professor Gindes adına Respublika Uşaq və Yeniyetmələr üçün Vərəm sanatoriyasının əvvəlki vəziyyətindən əsər əlamət belə qalmayıb. Çünki ölkə başçısının göstərişi ilə sanatoriya yenidən inşa olunub. Adı çəkilən müalicə ocağında artıq son tamamlanma işləri aparılır. Bizdə burada günüzdür, bir növbəlidir, işlər gedir, amma hər sahədə iş gedir. Məsəl üçün, üzlük binalarının fasad işləri tamamlanmışdır, üzlənmişdir. Hər iki korpusda, böyük korpuslarda rəngsaz işləri gedir, tavan işləri gedir, ondan kafel metlak işləri vurulur, gedir, elektriklər işləyir, santeniklər işləyir. Yəni, bütün sahələrdə işlər gedir, əsas ucaq gedir biz tamamlama işlərdə. Yeni inşa olunan sanatoriya əvvəlkindən fərqli olaraq bir sıra yeniliklərlə təmin olunub. Müasir standartlara cavab verən uşaq və yeniyetmələr üçün nəzərdə tutulan Vərəm sanatoriyasında bir çox özəlliklər var. Bu özəlliklərdən biri də olduğumuz bu korpusda tikilən yeməkxanadır ki, bu yeməkxananın sahəsi 200 kvadrat metrdən çoxdur və onu da deyim ki, 150 nəfər pasiyent eyni anda burada nahar edə biləcək. Sanatoriyanın hər iki korpusunda ümumilikdə 300 xəstə eyni anda müalicə ala biləcək. Vərəm sanatoriyasının hər iki korpusu 5 mərtəbədən ibarətdir və bu mərtəbələrdə 1 və 2 nəfərlik palatalar mövcuddur ki, bu palataların da sahəsi 10 kvadrat metrdən yuxarıdır. Bundan başqa, burada müalicə alacaq uşaqlar üçün müəllimlər tərəfindən dərslər də keçiriləcək. Müalicə ocağında tək uşaqlar deyil, böyüklərin də istirahəti nəzərə alınıb. Daha dəqiq, hər iki korpusun 5-ci mərtəbəsində qış parkı və üzü dəniz mənzərəsinə açılan geniş çardaq inşa olunub. Ağciyər xəstəliklərinin müalicəsi zamanı ümumdə şərtlərdən biri də təbii ki, təmiz havadır. Və sanatoriyanın inşası zamanı təbii ki, bu şərtlər də nəzərə alınıb. Qeyd edeyim ki, 5-ci mərtəbədə bu məqsədlə böyük bir çardaq yaradılıb, hansı ki, bu çardaqdan pasiyentlər dənizə baxaraq təmiz hava uda biləcəklər. Professor Gindes adına Respublika Uşaq və Yeniyetmələr üçün Vərəm sanatoriyasının bu ilin oktyabrına dək tam hazır edilib istifadəyə verilməsi planlaşdırılır.